أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا محمد صلى الله عليه وآله وسلم وعلى آله وأهل بيته وأصحابه أجمعين Salam, əziz və dəyərli izləyicilər, dəyərli Quran sevərlər. Hər birinizi Allahın salamı ilə salamlayıram. Əziz dostlar, bugündən etibarən Munir TV-nin yeni layihəsi olan Quran dərsləri ilə sizlərin qarşısındayıq. İnşallah, ümid edirik bu dərslərimizin sayəsində Rəbbimizin kəlamını ən rahat və ən qısa bir müddət ərzində öyrənməyə çalışacağıq. İnşallah, bugünkü dərsimizdə Quran-ı Kərimin oxumağın əhəmiyyəti, fəziləti və eyni zamanda ərəb əlifbası haqqında qısa tanışlıqla sizlərin diqqətinizə çatdırmaq istəyirəm. Bildiyiniz kimi, Quran-ı Kərim 23 il ərzində Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və aleyhi və səlləmə nazil olan ilahi qanunlar toplusudur. Quran-ı Kərim qiyamətə qədər gələcək bütün nəsillərə xitab edən ilahi bir kəlamdır. Quran-ı Kərim keçmişdə olduğu kimi günümüzdə də insanları haqqa, ədalətə, sevgiyə dəvət edir. Quran-ı Kərim yalnız bir cəmiyyət üçün deyil, bütün insanlığın dünya və axirət xoşbəxtliyin yolunu göstərən ilahi qanunlar toplusudur. Quran-ı Kərim eyni zamanda insanları hidayətə göstərən, hidayətin yolunu göstərən bir hidayət kitabıdır. Bu barədə Uca Rəbbimiz öz kitabında belə buyurur. Bismillahirrahmanirrahim. İnna hazal Qur'ana yahdi lillati hiya aqwam. Həqiqətən bu Qur'an insanları doğru yola yönəldən hidayət kitabıdır. Əziz dostlar, Qur'an-ı Kərimin öyrənməyin və öyrətməyin fəziləti haqqında Allah Rəsulu sallallahu alayhi və alihi və sallam bir hədis şərifində belə buyurur. Xayrukum men ta'allamal Qur'ana və əlləməhu. Sizlərin ən xeyirliniz Qur'anı öyrənən və onu başqalarına da öyrədəndir. Eyni zamanda məsum imamlarımızdan İmam Sadiq əleyhissalam, 6-cı imamımız bir hədisində belə buyurur. Sizlərə Qur'an oxumağı tövsiyə edirəm. Bilin ki, cənnətin sarayları Qur'an ayələrin sayı qədərdir. Qiyamət günü Qur'an oxuyanlara Qur'an oxumaqları əmr olunar. Nə qədər çox Quran oxuyarlarsa, onların məqamı bir o qədər ucu olar. Əziz dostlar, bildiyiniz kimi elə bir dövrdə, müasir bir zamanda yaşayırıq ki, informasiya bolluğu, bilgilərin əldə etmək o qədər də çətin deyil. Biz düşünsək, bir qədər keçmişə baxsaq, insanlar Quran-ı Kərimi öyrənmək üçün nə qədər kilometrləri qət edib Rəbbimizin kəlamını böyük bir çətinliklə, məşəqqətlə öyrənirdilər. Bu gün artıq Quran-ı Kərimi öyrənmək o qədər də çətin deyil. Yetər ki, insanlarımız bir ilahi xəzinədən istifadə eləsin. Biz unutmayaq ki, gözəl müsəlman olmaq, gözəl vətəndaş olmağın yolu Quran-ı Kərimi oxumaqdan, həyatımıza tətbiq etməkdən ibarətdir. Biz ümid edirik ki, inşallah bu verilişlərin sayəsində Rəbbimizin kitabını gözəl şəkildə o öyrənməyi, oxumağı, həyatımızda tətbiq etməyi və eyni zamanda Quran əxlaqı ilə əxlaqlanmağımızda bir vəsilə olacaqdır. Əziz dostlar, indi isə ərəb əlifbası ilə tanış olaq. Bildiyiniz kimi, hər bir dili öyrənmək üçün ilk növbədə həmən dilin əlifbası ilə və hərfi ilə tanış olmaq lazımdır. Bildiyimiz kimi, müqəddəs kitabımız olan Quran-ı Kərim məhz ərəb dilində nazil olmuşdur. Ərəb dilində hərflərin sayı 28 hərfdən ibarətdir. Təbii ki, bəzi alimlərə görə bu 29-da öz kitablarında da qeyd edirlər. Ərəb əlifbası 28 hərfdən ibarətdir. Azərbaycan dilindən fərqli olaraq ərəb dilində olan hərflərin hamısı samit səslərdən ibarətdir. Ərəb dilində sait səsləri hərəkə adlanan xüsusi işarələrlə ifadə olunur. Ərəb dilində olan hərflərdə böyük, kiçik anlayışı yoxdur və eyni zamanda ərəb dilində olan hərflər sağdan, Azərbaycan dilindən fərqli olaraq, sağdan sola yazılaraq oxunur. Biz ekranda da görürük, misal olaraq burada qeyd olunub, kutibə, inşallah biz gələcək dərslərimizə həm hərfləri, həm hərəkələr haqqında əlavə məlumatlar verəcəyik. Və eyni zamanda bir şey də qeyd edim ki, ərəb dilində olan hərflər
Azərbaycan dilindən bəzi xüsusiyyətlərinə görə fərqlənir. Biz xüsusi qeyd etsək, 10 hərf var ki, Azərbaycan dilindən fərqli xüsusiyyətlərə, fərqli keyfiyyətlərə malikdir. Ərəb dilində olan hərflər iki yerə ayıra bilərik, yəni 28 hərfi, iki şəkilli hərflər var və 4 formada yazılan hərflər var. İki şəkilli hərflər 6 hərfdən ibarətdir. Biz yenə gələcək dərslərimizdə bunlar haqqında geniş və ətraflı şəkildə sizlərə izah etməyə çalışacağıq. Əziz dostlar, bununla da Qurani-Kərim haqqında məlumatlarımız, Qurani-Kərim oxumağın fəziləti və eyni zamanda qısa olaraq ərəb əlifbası haqqında olan dərsimiz sona çatır. Biz yeni dərsimizdə inşallah ərəb əlifbasının 7 hərfi ilə tanış olacağıq. Hər biriniz Allaha əmanət olun. Növbəti dərslərimizdə görüşmək ümidi ilə.